Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Sizə yenidən xəbərimiz var deyib gəlmişik. Bir-birindən maraqlı xəbərlər, sücretlər, onların şərhi, sosial yönümlü məsələlər bol gündəmlə studiyada Aydın İsmailov və Aysel Məmmətlidir. Yenə eyni vaxtda, eyni saatda qarşınızdayıq. Sizi narahat edən, qayıqlandıran problemlərinizi işıqlandırmaqda, həllinə köməkli etməkdə çalışırıq. Odur ki, bizə biraz da yaxın olun. Əvvəlcə anonslarımızı izləyək. Şüvalanın susuz məhəlləsi. Arxada var, yanda var, sağda, solda, ətrafda. Bizim bu məhəllədə küçədə su yox. 30 ildir su maşınlarının ümidinə qalan sakinlərin problemi həll olunacaq mı? Üç növbəli məktəblər. Mən bu nə vaxt dincəliyəm? Dərsdən axşam qayıdan uşaq tədrisi qavraya bilirmi? Mütəxəssislərin fikri xəbərimiz var da. Dövlət bağçalarında müşahidə kameraları niyə yoxdur? Bakıda narkotik istifadəçilərinin yuvaya çevirdiyi ərazilər. Sakinlər qorxu və narahatlıq içindədir. Çıxış yolu nədir? Sevgi və mərhəmətin işə yaramadığı o an. Sürüydə itlər çımdı üzərimə. Artan heyvan dişləmələri nədən xəbər verir? Həkim çatışmazlığı yoxsa... Aparat 4-4-4-4 işləmir. Goranboyun mərkəzi xəstəxanasındakı hemodializ şöbəsindən xəstələr niyə narazıdır? Kifayət qədər verilişimizdə gündəmi əhatə eləməyə çalışmışıq. Bu və digər xəbərlərlə bağlı daha ətraflı məlumatları bir qədər sonra sizə təqdim edəcək. Qısa bir xatırlatma edək ki, 010-230-40-40 nömrəli qaynar xəttimiz var bizim. Bura zəng vurub müraciətlərinizi edə bilərsiniz. Həmçinin veriliş boyu ilə verilişdən sonra da bu nömrəyə zəng edib, eyni zamanda WhatsApp və Telegram ünvanlarına da yaza, səsli və ya video mesaj göndərmək imkanınız da var. Bəli, hörmətli tamaşaçılar, artıq xəbəriniz var ki, verilişimiz həm də interaktivdir. Proqramımızı həmçinin İctimai Televiziyanın mobil əlavəsindən, ETV Mobile-dan da izləmək imkanınız var, xəbərimiz var. İctimai Televiziyanın YouTube səhifəsindən də hazırda canlı yayımlanır. Hər verilişdə sizə ənənəvi olaraq sual ünvanlayırıq və bu sualı ekranda gördüyünüz QR koddan istifadə etməklə YouTube üzərindən səs vermədə iştirak edərək cavablandıra bilərsiniz. Ənənəvi olaraq günün sualı isə belədir. Pulunuzu harda saxlayırsınız? Bankda, dərhal xərcləyirəm və yaxud da yastıq altında saxlayıram. Bu cavablardan istifadə edərək səs vermədə iştirak edə bilərsiniz. Bu bizim üçün çox vacibdir. Bəli, elə puldan söz düşmüşkən ömür boyu yığılan pul kapitalı ilə bağlı xəbərimiz var. Belə ki, Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu üzrə oktyabr ayının pensiyalarının sabah ödənilməsi məlumatı yayılıb. Bu barədə Dövlət Sosial Müdafiə Fondundan bildirilib. Qeyd olunub ki, yaxın günlərdə digər bölgələr üzrə də bu ayın pensiyaları, həmçinin güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları da ödəniləcək. Suraxanı rayonu Yeni Günəşli qəsəbəsində isə yanğın baş verib, hadisə ilə bağlı Əraziyyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Yanğın söndürənlərin çevik müdaxiləsi sayəsində Mercedes markalı minik avtomobilində baş vermiş yanğın yaxınlıqdakı binaya keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Avtomobilin ön hissəsi yanıb, digər hissələri və yaxınlıqdakı yaşayış binası yanğından mühafizə olunub. Bəli, Aydın, elə kadrlardan da gördüyümüz kimi yanğının söndürülməsində də həyatımızın ən vacib hissəsi olan sudan, hansı ki suyu susuz həyatımızı təsəvvür etmək olar. Necə deyərlər, sulu el abad, susuz el viran olar. Şüvalan qəsəbəsində bir məhəllə var ki, illərdə su problemi yaşayır. Maraqlısı odur ki, məhəllənin yalnız bir hissəsi, təxminən 25 ailənin yaşadığı ərazi susuz qalıb. Ümid ancaq od qiymətinə maşınla gətirilən suyadır. Qaynar xəttimizə gələn müraciəti araşdırmışıq. Aygün Şirinovanı işlək. Bax, su yox. 7 ildir su yox. İbayevlər ailəsinin hər günü eyni cür başlayır. Köməklərinə bu, su bidonları çatır təkcə. O da ki, üzə astarından baha. Qışda 105 manat veririk. 5 ton vurur, 35 manat. Amma yayda isə 5 tonu 50 manatdır. İndi fikirləşin, 3 dəfə vursam 15 ton, 150 manat. Yayda vəbşə problemdir. Yayda su maşınları gətirəlmir suyu. Gərək bir həftə növbəyə yazılasan ki, o su ənsün gətirsin.
Məsələ Şivalanda təkcə İbayevlər ailəsinin problemi deyil. Nə az, nə çox, 25-ə yaxın ailənin illərdir susuzluqdan belə desək bağrı çatlayıb. Maraqlısı budur ki, Şimal Dres bağları kimi tanınan ərazidə 25 fərdi yaşayış evindən başqa hamının evində su gəlir. Həmin 25 ailə də ümidini bağlayıb su maşınlarına. 30 il olar biz burada yaşayırıq, o vaxtdan maşınla suyu alırıq. Suyumuz yox idi, düzdür bu ətrafda da yox idi, çəkilməmişdi. Amma bu son zamanda hər yana çəkilib, 2 il olar ki, bu bizim küçələrə tam çəkilib. Bir dənə ortada bizim küçə qalıb. Niyə o biri məhləyə çəkilir, arxada var, yanda var, sağda, solda, ətrafda? Bizim bu məhlədə küçədə su yoxdur. Maşınla su alırıq, hər ayda maşına pul veririk. Aya çıxır da bir 100 manat, 150 manat. Baxır da nə qədər su işlədirik. Özdə biz yalvara-yalvara gəldik. Əvvəl gətirirlər, indi gətirmək istəmirlər. Sakinlərə 2 ilə yaxındır gözlə deyilir. O gözlə, bu gözlə hələ də nəticə yoxdur. 2 il bundan qabaq, bax bu 230 saylı məktəbdən üz aşağı gələn xəttdən bizə xətt ayırdılar ki, sizə su çəkəcəyik. Bizdən sonra artıq nəhayət məlum oldu ki, bu küçəyə su çəkdilər. Necə oldu? Yaxşı, buradan başlayır da klubun arxasından 1, 2, 3, 4, 500-ü belə gedir. Bunlar birbaşa o başdan başladılar, tərsinə getdi. Bizim küçədə qaldı burada, keçdilər, obrusunu çəkdilər. Xətt ayrılıb orada. Xətt ayrılıb ki, çəkiləcək. Amma çəkilmir ki, çəkilmir. Çənə alıb tökürük, çənəni istifadə edirik. Əvvəllər boş vədlər olunurdu. Sonra başladılar plan. O plan zaman başladı çəkməyə. Biz də arxanın sağdılar ki, çəkilir də artıq. Növbə ilə nə vaxtsa növbə bizi çatacaq. Növbə elə oldu ki, bizdən atladı növbəti məhləyə, bizdən keçdi. Bizim saxıda blokada da hamıya su verirlər bizdən başqa. Su problem deyil, alaq. Amma bu suyu almaq bizə 10 qat, 15 qat bahası başlayar. Biz ayda sayğazla işlədib buna 20 manat pul versək maksimum. Biz belə işlədirik 100 manat, 120 manat, 130 manat pul veririk. Hamamaza üz düşsən girib eləyəndə növbə ilə tez bazardır. Qabıza duysan yığılır qab, bir dəfə yığılır ki, evdə su çox işlənməsin deyə. Məsələ ilə bağlı iri şəhərlərin Birləşmiş Su Təchizatı xidməti ilə əlaqə saxladıq. Qurumdan sorğumuza cavab olaraq bildirildi ki, məsələdən xəbərdardırlar və əraziyə suyun çəkilməsi istiqamətində layihənin hazırlanması nəzərdə tutulub. Görünən isə odur ki, sakinlər bir az da gözləməli olacaqlar. Su aydınlıqdır deyirlər Aysel, elə səndən üzr istəyib növbəti xəbəri də mən oxumaq istəyirəm. Növbəti xəbərimiz də çünki su ilə bağlıdır. Bakının Qaradağ rayonunun Müşfiqabad qəsəbəsinin sakinləri də Şuvalan sakinləri kimi 3 gündür suyun verilməsindən şikayətçidirlər. İri şəhərlərinin Birləşmiş Su Təchizatı xidmətindən bildirilib ki, sözü gedən ərazidə axşam saatlarına qədər suyun verilməsi bərpa olunacaq. Elə əməkdaşlarımız da həmin əraziyə yollanıb, yəqin ki, sabahki efirimizdə bununla bağlı süjeti təqdim edəcəyik. Xəzər rayonunun bəzi ərazilərində isə elektrik enerjisinin verilməsində məhdudiyyət yaranıb. Azərişıq Açıq Səhmdar Cəmiyyətindən bildirilib ki, Şivalan qəsəbəsinin bir sıra hissəsində köhnə naqillərin yenilənməsi işləri ilə əlaqədar saat 15-ədək Şivalan qala yolunun sol kənarında çöl Şivalan ərazisində elektrik enerjisinin verilməsində məhdudiyyət yaranacaq. Təmir işləri yekunlaşdıqdan sonra sözü gedən ərazi daha keyfiyyətli elektrik enerjisi ilə təmin olunacaq. Həmin ərazidə yaşayanlar yəqin ki, ənənəvi televiziya vasitəsilə bizi izləyə bilmirlər, ancaq elektrik enerjisinin olmamasına rəğmən smartfonlarda YouTube üzərindən bizi izləyə bilərsiniz. Odur ki, İctimai Televiziyanın YouTube səhifəsindən bizi həm izləyə bilərsiniz, sosial şəbəkə hesablarımızda bizə yaza bilərsiniz problemlərinizlə bağlı, istər qaynar xəttimizə, istərsə də sosial şəbəkə hesablarına müraciət edə bilərsiniz. Sosial şəbəkə demişkən, elə bu yaxınlarda sosial şəbəkədə bir məktəbli, demək olar ki, bir qədər məşhurlaşdı, çox populyarlaşdı. O da həmin məktəbli sanki bir üsyan eləyirdi ki, artıq mən axşamlar evə gedirəm, gecə geç saatlarında gedirəm, hətta gedərkən də atam yatmış olur. Bu da bir növ üç növbəli məktəb məsələsini bir gündəmə gəldi. Üç növbəli məktəblər müasir təhsil sistemində ən vacib problemlərdən sayıla bilər. Şagird sayının çox olması şəhərdə əsasən də mərkəzdə məktəb yerlərinin məhdudluğu üç növbəli tədrisə səbəb olur. Bu sistemdə məktəblər gün ərzində üç növbədə dərs keçərək şagirdləri tədris prosesinə cəlb edirlər. Bəs görəsən, bu şagirdlərin tədrisin keyfiyyətini mənimsəməkdə, müəllimlərin iş yükünün və ümumilikdə təhsil prosesinə necə təsir edir? Mövzunu əməkdaşımız Çinarə Muradova araşdırıb izləyək. İki, hətta üç növbəli məktəblər. Məktəblərin növbəli olmasından görünən odur ki, ən çox elə məktəblərin özləri məmnun deyirlər.
Akşam da gitmenin bir pisliği var ki, gelirim, ev tapışırımı saat gece 10'a can yazıram. Mən bana ne vaxt dincəliyim. Bütün 5-ci sinifler 2-ci sinifdir. Birinci sinifim evvel, ikinci sinifim mən qayıdıram evə. Mənim günümün evvel bütün hissəsi gün orta geçir. Akşam vaxt bayra da çıkmak olmuyor, heç kim bayırda olmuyor. Dərsləri çatdırmaq olmuyor. Mən istəyərdim ki, dərsdən lap tez çıxaq, ki, gelib yeməyimizi yiyək, çöldə də oynayaq, sonra gelib dərslərimizi eləyək. Yəni, akşam çıxdığımıza göre anam da qoymur çöldə oynamağa, deyir ki, get dərsləri verir, sonra gelib başımızı atıb yatırıq. Evə akşam gəlirik, yorğun oluruq. İstəyirik ki, çöldə oynamağa anam qoymur ki, get dərsləri elə. Mütəxəssislərin fikrincə, axşam saatlarında dərslərin bitməsi şagirdlərin fiziki cəhətdən yorulması ilə yanaşı onların psixologiyasına da mənfi təsir göstərir. Belə ki, uşaq beyninin məlumatları yaxşı qavraması üçün ən yaxşı vaxt səhər saat 8-dən axşam saat 5-ə dəkdir. Həmçinin 2 və 3-cü növbədə təhsil alan şagirdlərdə dərsə adaptasiya olmaqla bağlı çətinliklər də özünü biruzə verir. Oxuma mexanizminin aktivliyini nəzərə alsaq, uşaqlar ən çox saat 2-yə 3-ə qədər biliyi qavramağa ehtiyac duyurlar. Saat 2-dən 3-dən sonra isə qavradıqları biliklə hazırlaşmaq onlar üçün daha asan olur. Və bunu nəzərə alaraq da ikinci növbədə oxuyan uşaqlarda bu mexanizm aşağı düşməyə başlayır. Zaten informasiya çoxluğu, uşaqların beynini sosial mühitdə yoran amillər çox olduğuna və indiki uşaqlar daha çox telefondan, planşetdən istifadə etdiklərinə görə informasiyanın çoxluğu onları yorur. Ekspertlər isə hesab edirlər ki, bu vəziyyət şagirdlərdə təlim-tərbiyə prosesinin təşkil edilməsilə bağlı çox ciddi problemlər yaradır. Məsələnin həlli yoluna gəlincə... Çıxış yolu da birinci məsələ məktəb tikintisinin genişləndirilməsidir. Təkcə Bakı şəhərində 200-dən çox məktəbə ehtiyac var və Abşeron rayonunda təqribən bir 100-ə yaxın məktəbə ehtiyac var. Və düşünürəm ki, yeni məktəblər tikintisi və digər bir tərəfdən isə ən daha doğrusu yaxşı yolu olar ki, regionların sosial-iqtisadi inkişafı ilə bağlı yeni tədbirlər görülərdir. Məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyindən bildirildi ki, təhsil məsələlərində şagirdlərin təhlükəsliyi, psixoloji-emosional durumu və təlim-təhsil prosesi diqqətdə saxlanılır. Ümumi təhsil müəssisələrində şagirdlərin təhlükəsizliyi, psixoloji-emosional durumu və təlim-tədris prosesinin fasiləsizliyi vacib şərtlərdəndir. Bu prinsiplərə uyğun olaraq məktəblərdə tədrisin keyfiyyətli və fasiləsiz təşkili daim nəzarətdə saxlanılır. Qeyd edirik ki, növbəli iş rejimi yeni tədris ilinin əvvəlində ümumtəhsil müəssisələrinin layihə tutumu, maddi-texniki bazası, mövcud təhsil alanların sayı və kadr potensialı nəzərə alınmaqla Pedagoji Şuranın verdiyi qərara əsasən tənzimlənir. Ümumtəhsil müəssisəsi 2 və 3 növbədə fəaliyyət göstərə bilər. Məktəb rəhbərliyi tərəfindən isə Pedagoji Şuraların qəbul etdiyi qərarın icrası diqqətdə saxlanılır. Hazırda ölkədə fəaliyyət göstərən 4400 dövlət məktəbindən təqribən hər 4 məktəbdən birində dərslər 2 və 3 növbəldir. Yeni məktəblərin tikintisi ilə bu istiqamətdə çətinliklər aradan qaldırılmaqdadır. Onu da deyim ki, Aysel, demək olar ki, yaxın 20-25 ildə 3 növbəli məktəblərin sayı bir qədər azalıb deyə bilərəm. Yəni, 20-25 il bundan qalır təxmin elə mənim də tədris dövründə 6-7-ci siniflərdə, yəni 5-ci sinifdən təxminən 7-ci sinifə kimi mən də 3-cü növbə oxumuşam. Amma həmin vaxt ilə də tədris prosesində deyərdim ki, elə də təsir eləmir. Yəni, çünki növbəti gün, gün orta saatlarında dərsləri kifayət qədər çatdırmağa vaxt olur ki, o da ola bilər ki, indi haradasa uşaqlarla razılaşa bilmərəm burada. Yəqin ki, onların smartfonlara olan həvəsi və burada tədrisə vaxt qalmamağı bəhanə gətirirlər deyə düşünürəm. Nə bilim, aynən, mən əksinə düşünürəm, fikirləşirəm ki, doğrudan da uşaqların haqlı narazılığına səbəb olur. Süjetdən də gördüyümüz kimi onların sosial həyatına heç qətiyyən vaxt qalmır. Uşaqların psixologiyasına da bu şey təsir edir. Əlbəttə psixoloq da qeyd edir ki, təbii ki, müəyyən saatlarda qavrama məsələsi var. Sıxlıqdan, şəhərdə yaranan sıxlıqdan yaranan məcburiyyətdən doğur bu üç növbəli məktəblər. Təbii ki, bizim dövrlərdə, indiki dövrdə də bir qədər fərqli bəli, indi var. Bəli, kifayət qədər əhali sıxlığı müşahidə olunur. Necə deyirlər, üç növbəli məktəblərin yaratdığı problemlər
var əlbəttə, amma əksinə uşaq bağçaları daha rahat həyat uşaqlara mühit təmin eləməlidir. Daha çox fərdi diqqət tələb edən müəssisələrdir uşaq bağçaları, amma bəzən belə olmur. Uşaq bağçalarında körpələrə qarşı kobud rəftar, adekvat davranmamaq halları barədə ara sıra sosial şəbəkələrdə də xəbərlər yayımlanır. Özəl bağçaların bir çoxunda onlayn izləmə sistemi mövcuddur. Bu halda valideynlər çox rahat şəkildə bağçadan kənarda olsalar da orada gedən prosesləri izləyə bilirlər. Özəl bağçalardan fərqli olaraqsa dövlət bağçalarında niyəsə kamera sistemi yoxdur. Maraqlıdır, dövlət bağçalarında niyə kamera quraşdırılmır? Qaynar xəttimizə gələn müraciəti yenə araşdırmışıq. Əməkdaşımız Sərxan Abbasəliyev bu barədə danışacaq. İzləyək. Hazırda özəl bağçalardan birindəyik. Bu otaqda uşaqlar öz yaşlarına uyğun müxtəlif testlər həll edirlər. Bütün bu proses isə valideynlər otaq daxilində quraşdırılan bu kameralar vasitəsilə istədikləri yerdən rahatlıqla izləyə bilirlər. Belə valideynlərdən biri də Səbinə Əsudovadır. O övladını hər gün eyni vaxtda bağçaya aparır. Ev işlərini görəndə asudə vaxtlarında yaxud elə işdə heç də uşaqlarından nigaran qalmır. Çünki telefondan yüklədiyi proqram vasitəsilə bağçada həmin anda nə işlə məşğul olduqlarını rahat izləyə bilir. Onlayn kameranın olması bizim üçün çox rahatdır. Çünki istədiyimiz vaxtda hər yerdə, evdə, kitab oxuyanda, işlə məşğul olanda, hətta işdə belə açıb baxa bilirəm. Mən uşaqlarım nə işlə məşğul olur, dərslərindən məşğul ola bilirlərmi? Çox rahatdır mənim üçün. Bu sistemin mənə özəlliyi odur ki, hansı mühitdə, təhlükəsizlik mühitində, qayğıkeş bir müəllimlərin yanında olduğu mənə daha çox rahatdır. Həm də bağçayla çox sıx əlaqədə oluram bu kamera vasitəsilə. Demək olar, bütün özəl bağçalarda kamera izləmə sistemi var. Amma ölkə ərazisində dövlət bağçaları özəl bağçalardan sayca çox olsa da, uşağını dövlət bağçasına qoyan valideynlər övladlarını kamera vasitəsilə izləyə bilmirlər. Valideynlər də rahat olar, valideynlər hətta nə qədər məşğul olsa da böyüklər baxarlar. Yəni, o artıq rahatlıq deməkdir, əminlik deməkdir. Özəldə var, ancaq dövlətdə də olsa daha yaxşı olar. Əslində olsa daha yaxşı olar, çünki biz doğru, düzgün şəkildə özümüzdə müşahidə edə bilərik. Və hər bir valideyn istəyir uşağı ilə yaxından maraqlansın. Çalışan, işə gedən valideynlərimiz var. Onunla əlaqədar olaraq, yəni bu məsələni də lazımı səviyyədə dövlət həll edərsə, biz də çox razı qalmış olarıq. Mütəxəssislər dövlət bağçalarının təhlükəsizlik kamerası ilə təmin olunmasının elə də çətin iş olmadığını deyirlər. Bunun üçün böyük vəsaitə ehtiyac yoxdur. Hətta bu sistem tətbiq edilərsə, dövlət bağçalarından maraq daha da artar. Əsas məsələ valideynlərin məktəbə qədər təhsil müəssisələrində, o cümlədən ümumi təhsil müəssisələrinə də aid etmək olar, o kamera sisteminə girişini təmin etmək olar və bunun üçün çox böyük, dediyimiz kimi, maddi vəsait tələb olunmur və artıq zaman da elə bir zamandır ki, bu günün tələbinə çevrilib və bunu həyata keçirmək üçün böyük texniki vəsait də tələb olunur, maliyyə vəsait də tələb olunur. Bəs bütün bu imkanlar varkən dövlət bağçalarında niyə kamera yoxdur? Məktəbə qədər və ümumi təhsil üzrə dövlət agentliyindən aldığımız məlumata görə dövlət bağçalarında da təhlükəsizlik kameraları var. Lakin kameraların çəkdiyi görüntülər zərurət olduğu halda valideynlərə göstərilir. Məktəbə qədər təhsil müəssisələrində uşaqların təlim-tərbiyə prosesi və qidalanması ilə yanaşı, onların təhlükəsizliyi də vacib şərtlərdəndir. Bu məsələ müəssisə rəhbərliyi və tərbiyəçi müəllimlər tərəfindən daim nəzarətdə saxlanılır. Məktəbə qədər təhsil haqqında Azərbaycan Respublikasının qanunu, eyni zamanda Nazirlər Kabinetinin təhsil müəssisələrinin tikintisinə, maddi texniki təhsilatına dair vahid normalar, ümumi sanitariya gigiyena tələbləri, şagird yerləri ilə təminat normativləri haqqında qərarına əsasən dövlət məktəbə qədər təhsil müəssisələrində kameraların quraşdırılması nəzərdə tutulmayıb. Qaldı ki, gələcəkdə dövlət bağçalarında valideynlərin övladlarını təhlükəsizlik kameraları ilə izləmə imkanlarının təmin olunmasına. Hazırda məktəbə qədər təhsil müəssisələrinin kameralaşdırılması məsələsi araşdırılır. Məsələ ilə bağlı Elm və Təhsil Nazirliyi və digər aidiyyəti qurumlarla müzakirələr aparılır. Bağçaları maraqlandıran məsələdən danışdıq. Elə uşaqların təhlükəsizliyi məhz o kameralardan asılı deyə bilmərik, amma sanki tərbiyyəçilərin də bir qədər üzərinə məsuliyyətdir.
düşür. Amma təhlükəsizlik kameraları narkotik istifadəçilərin olduğu ərazilərdə olsa, yəqin ki, mənzərə bir qədər fərqli olardı. Yəni, narkotik istifadəçilərin yığışdığı nəzarəsi tikillərdən danışacaq. Cəmiyyət üçün ciddi təhlükə, eyni zamanda xeyli dərəcədə narahatlıq doğuran bu məsələdir. Belə məkanlar bu mənada əlverişli mühit yaradır və nəticədə həmin ərazilərdə sosial gərginlik, cinayətkarlıq halları yaşanır. Bu tikillərdə həm də qeyri-sanitar vəziyyətin hökm sürdüyünü də şahid oluruq. Bəs bu cür məkanların müəyyən olunması, nəzarətə götürülməsi ilə bağlı hansısa addımlar atılır mı? Əməkdaşımız Ceyhun Səbahuddinoğlu bu barədə danışacaq. İzləyək. İlqar İsmailov küçəsində narkotik istifadəçilərinin yuvaya çevirdiyi nöqtələr. Bura sakinlər üçün real təhlükə mənbəyinə çevrilib. Bu tikilini yuva seçən narkotik istifadəçiləri həm binanın içində, həm də çölündə öz işləri ilə məşğuldurlar. Kadrlarda gördükləriniz isə deyilənlərin ispatıdır. Yerli sakinlər onları narahat edən problemə həll yolları tapılmasını gözləyirlər. Bu hal təkcə bu günün yox, həm də gələcək nəslin bəlasına çevrilə bilər. Uşaqlar var, böyüklər var. İndilab həddindən artıq çoxalıblar. Gördüyünüz kimi nə gündədir, pis gündədir buralar. Bu yoldan məktəblilər keçir, yəni bizim uşaqlar da keçir buradan. Nə layiq, məsələn, burada danışanlar var, məsələn, yıxılırlar, yatırlar burada. Pis gündə, biabırçı şəkildə. Yığışılsa, əlbəttə, çox gözəl olar, yaxşı olar. Və buna çox sevinərik. Burada narkotik istifadəçilərinin say çoxluğu təkcə fiziki təhlükə yaratmır, həm də gənclərin psixologiyasına mənfi çalarda təsir göstərir. Sakinlər hər gün yaşadıqları qorxu və narahatlıqla mübarizə aparmaq məcburiyyətində qalır. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mövqeyini öyrəndik. Qurumdan bildirdilər ki, həmin ərazidə müvafiq tədbirlər həyata keçirilib. Həmçinin belə halların baş verməməsi üçün polis əməkdaşları profilaktik tədbirlər görürlər. Bəli, hörmətli tamaşaçılar, mövzumuzu davam etdiririk. Studiyamızın qonağı Respublika Narkoloji Mərkəzinin klinik psixoloqu Leyla Məmişovadır. Hər vaxtınız xeyir olsun, Leyla xanım. Sağ olun, Leyla xanım. Xoş gəlmişsiniz. İlk olaraq elə soruşaq ki, bu cür insanların, ümumiyyətlə narkotikdən istifadə edən insanların müalicə prosesi hansı mərhələlərdən ibarətdir və bu proses nə qədər çəkir? Ümumiyyətlə, müalicə prosesində biz iki mərhələdən danışa bilərik. Birincisi detoks mərhələsidir, ikincisi isə rehabilitasiya mərhələsidir. Detoks mərhələsi adətən həkim-narkoloq tərəfindən aparılır. Belə ki, şəxs müayinəyə gəlir və həkim-narkoloq onu müayinə edərək, onun fərdi xüsusiyyətlərinə əsasən müalicə təyin edir, dərman preparatları təyin edir, hansı ki, abstensiya dönəmini ən yaxşı formatında çıxara bilmək üçün və daha sonra isə detoks mərhələsi tamamlanandan sonra rehabilitasiya dönəminə keçid edirik və bu da psixiatr, sosioloq və psixoloqun multidisiplinar bir şəkildə işləməyi ilə bağlı olur. Əgər şəxsdə kili diaqnozu varsa, yəni hər hansısa bir ağır psixi pozuntusu varsa, bu zaman artıq psixiatr ona farmakoterapiya vasitəsindən müdaxilə edir və daha sonra isə onun sosial həyata adaptasiyası. Bu uzun müddətdir mi? Nə qədər çəkir ümumiyyətlə? Əslində, müalicə metodundan asılı olaraq bu dəyişir dövlətdə və özəldə. Dövlətdə bildiyimiz kimi iki müalicə metodu var, ambulator xidmət və stasiyanlar, yəni yatılı xidmət. Rehabilitasiyada isə sırf olaraq 6 aylıq bir müalicə prosesi var və 6 aylıq müalicəni tamamlayandan sonra şəxs, əgər istəsə, könüllü fəaliyyət kimi qala bilər orada, yeni gələnlərə könüllü olaraq yardım göstərə bilər. Əgər istəməsə, çöldə müalicə prosesinə belə hallarla tez-tez rastlaşırsınız? Bəli, tez-tez rastlaşırıq belə hallarla. Adətən könüllü olaraq qalırlar, digər şəxslərə yardım göstərir. Leyla xanım, kliniki narkoloji mərkəzə müraciət edir, könüllülük demiş. Yəni, könüllü gəlirlər ora müraciət edir, yoxsa bəzən valideynlər tərəfindən məcburi şəkildə ora cəlb olunur həmin şəxslər, yoxsa... Ümumiyyətlə, narkoloji yardım haqqında qanuna əsasən, yəni könüllü olaraq xidmət göstərilir. Bəli. Könüllü olaraq müraciət eləyir, amma valideynlər də müraciət eləyə bilir. Bəli. Biz bu zaman çalışırıq ki, şəxsin özündə razılıq olsun. Bəs onların rehabilitasiya dövründə valideynlərin burada rolu nə dərəcədədir? Yəni, böyük rol oynayırlarmı? Ümumiyyətlə, müalicə prosesində valideynlərin rolu çox böyükdür. Düşünün, yəni sağlam olmayan ailə münasibətlərinin içindən çıxmış bir şəxs rehabilitasiyaya gedir və 6 aylıq orada bir müalicə alır. Və əgər ailənin münasibəti dəyişməsə, ailənin yanaşması dəyişməsə, şəxs gəlir, yenə həmin şəraitə düşür və bu zaman təbii ki də təkrar istifadəsi üçün şərait yaradılır. Buna görə ailələrlə xüsusilə işləmək vacibdir.
Elə burada bir sual yaranır ki, doğrudan da narkotik istifadəçiləri təkrar istifadə halları ilə çox rastlaşırsınızmı? Yoxsa müalicə tam effektini verir və bu insan bir də bundan istifadə eləmir? Yəni, bundan bağlı statistika necədir? Ümumiyyətlə, təkrarlanma riski hər zaman olur. Düşünün, necə ki, şəkər xəstəliyi olan bir şəxs həkimin müalicə tələblərini əməl etməsə, həkimin sözündən çıxsa, dərmanlarını vaxtı-vaxtında qəbul etməsə, necə ki, komaya qədər vəziyyət gedib çıxa bilərsə, burada da eyni şəkildədir. Adətən 12 addım proqramı deyilən bir proqram var, hansı ki, Amerikada yaranıbdır ilk dəfə 1930-cu illərdə. Bu proqramın şəxslərdən müxtəlif tələbləri var və proqram deyir ki, əgər sən tələblərə əməl etsən, mən sənin ayıqlığına garantiya verirəm. Amma ömrün axırına kimi tətbiq etməlidirlər həyatlarına. Relaps halları, bəli, qarşılaşırıq, rastlaşırıq, tez-tez olur. Amma şəxs əgər müalicə prosesindən sonra bir dəfə yenidən istifadə etsə, bu zaman biz ümitsizliyə düçar olmamalıyıq. Niyə? Çünki bunu bir təcrübə kimi götürə bilər ki, məni təkrar istifadəyə nə qaytardı, hansı qadağaları pozdum ki, getdim təzdən ora. Yəni, təcrübə şəklində yola çıxsa, müalicə prosesində bir effektiv olar. Bir növ özündən asılıdır, sanki o statistikanı özünə verməlidir ki, mən nələri elədim ki, təkrar prosesində. İndi müalicə metodundan danışdıq, farmakoloji xüsusiyyətlərdən, psixoloji məsələlərdən. Burada beynəlxalq təcrübə əsas götürülübmü, yoxsa hansısa bir xüsusi yanaşma sərgilənir həmin insanlarla işləməkdə? Ümumiyyətlə, bizim ölkəmiz çalışır ki, müalicə metodlarımız beynəlxalq standartlara uyğun olsun və bununla bağlı bir çox iş görülür. Hansı ki, xaricdə mütəxəssislər dəvət olunur. 12 addım proqramı bayaq dedim, onun özü xaricdə yaranıbdır. Türkiyə, Avropa ölkələri, Amerika və s. Eyni zamanda bizim reabilitasiya mərkəzlərimizin çoxu da 12 addım proqramından istifadə edir. Yəni, beynəlxalq standartlara uyğunu deyə bilərik, bəli. Aydındır. Çox sağ olun, Leyla xanım. Təşəkkür edirik verilişimizə gəlib qonaq qismində suallarımızı cavablandırdığınıza görə minnətdarıq. Çox sağ olun. Çox sağ olun. Verilişimiz davam edir. İrəliyən dəqiqələrdə isə xəbəriniz olacaq ki, sevgi və mərhəmətin işə yaramadığı o an. Sürüydə itlər cümdü üzərimə. Artan heyvan dişləmələri nədən xəbər verir? Tüstüsüz dörd təkərlilər, elektrik avtomobilləri üçün əlavə güzəşlər nəzərdə tutulurmu? Həkim çatışmazlığı yoxsa... Aparatdır, dörd işləmir. Goranboyun Mərkəzi Xəstəxanasındakı hemodializ şöbəsindən xəstələr niyə narazıdır? Çörəyi ver çörəkçiyə, birini də üstəlik. Biraz kökələn kimi ucə insan özünü yaxşı hiss eləmir. Çörək bol, istehlak az. Səbəb nədir? Daha çirkab sular gölə axmır. Bakıda Qanlı Göl ətrafında yeni park salınır. Ailəmlə burada gələcəm, dostlarımla əyləncəm. Xəbəriniz var ki, verilişimiz interaktivdir. Proqramımızı həmçinin İctimai Televiziyanın mobil əlavəsindən, İTV Mobile-dən də izləmək imkanınız var. Xəbərimiz var İctimai Televiziyanın YouTube səhifəsində də hazırda canlı yayımlanır. Hər verilişdə sizə ünvanladığımız sualı ekranda gördüyünüz QR koddan istifadə etməklə YouTube üzərində səs vermədə iştirak edərək cavablandıra bilərsiniz və ənənəvi olaraq bugünün sualını təkrar edirik. Pulunuzu harada saxlayırsınız? Bəli, bankda deyənlər bir cavabını seçə bilərlər, dərhal xərcləyirəm deyənlər iki cavabını seçə bilərlər, yastıq altında saxlayanlar isə üç cavabını seçə bilərlər. Aktiv olun, səs vermədə iştirak edin, verilişimizin sonunda da günün nəticələri sizə elan eləyəcək. Elə pul saxlamaqdan söz düşmüşkən, pul saxlamağı düşünərkən belə pul qazanmağa davam edirsən. Gəlir əldə eləmək üçün də hər gün işə gedirik. Səhər evdən çıxıb getdiyin yol bir gün səni xoş olmayan sürprizlərlə qarşı-qarşıya qoya bilər. Söhbət sahibsiz heyvan hücumundan gedir. Zaman-zaman verilişimizdə bu məsələyə toxunmuşuq. Heyvan dişləməsi ilə bağlı rəqəmlər heç də ürək açan deyil. Bu barədə əməkdaşımız Məryəm Abdullazadə danışacaq. İzləyək. Onları hər gün, hər yerdə görmək mümkündür. Hətta bəzən xəbərimiz olmadan belə bizi öz tələlərinə düşürə bilirlər. Söhbət paytaxtın əksər yerlərində mövcud olan sahibsiz heyvanlardan gedir. Elə müsahibim Əli Mehdili də sahibsiz heyvanlardan zərər çəkənlərdəndir. Deyir, hər zaman heyvanlara qarşı mərhəmətli olsa da, bu dəfə bu münasibət onu itlərin hücumundan qoruya bilməyib. Harca bir yay ayıydı, mən Sumqayıtdə qalıram özüm. Hər gün istifadə elədiyim yolda, yəni axşam evimə qayıdırdım. Yəni, normal olduğu kimi də hər yerdə yəni, it olur da, bir dənə, iki dənə olur. Sadəcə, yəni, necə oldusa, heç, yəni,
mən də biraz fikirliydim, fikir vermədim. Yəni sürüylə itlər cumdu üzərimə. Yəni özümü müdafiə etməyə çalışdım. Amma nə qədər də olsa yəni adam nəyə bilər axı? Ayaq nahiyəmdən dişlədilər məni. Ondan sonra açığı biraz necə deyim, psixoloji travma aldım. Yəni düzdür, itləri sevirdim, amma yenə də bu sevsəm də istərsəməz insanda müəyyən qədər qorxu yaradır da. İtlərin sürü halında gəzməsi ilə çox yerdə rastlaşmaq mümkündür. Əslində problem onların çoxalması deyil, insanlara hücum etməsidir. Uşaq məktəbə gedə bilmir, gecələr küçəyə çıxa bilmirsən. Burada nə var ki, it bütün küçəni götürüb, xırdalanı it götürübdür. Hara gedirsənsə də it, pişik, doğrudur it. İki addım yol gedə bilmirsən, it ayağı üstünə qaçır. Sahibsiz heyvanlarla, xüsusən də itlərlə bağlı hər zaman hamı şikayətlənir və məsələyə həll yolu axtarılmasını gözləyir. Lakin maraqlıdır, belə heyvanların insanlara hücum etməsinin kökündə nə dayanır? Sokaktakı köpeklərə durduq yerə qışqırtırsaq, onlara rahatsız edərsək, olduqları bölgədən uzaqlaşdırmaya çalışırsaq, şiddət və s. bunlara qalqışırsaq, zaten o hayvan kəndini korumaq üçün buna tepki olaraq göstərəcəkdir, saldıracaqdır. Hani bu fark etməz, hayvan ayıramaz kolay-kolay. Yani o bir təhlükə mi, deyil mi deyə. Məsələn, siz çox yaxın sevəcən yaxlaşmışsınızdır, amma onun öncəki təcrübələri ona çox ağır gəlmişdir və sizi bir təhdid olaraq algılıyordur. Bu səfər maalesef saldırıyorlar. Qeyd edək ki, statistikaya əsasən 2024-cü ilin ötən dövrə ərzində 29489 heyvan dişləməsi qeydə alınıb. Bunlardan böyük bir qismi itlərlə bağlı olsa da, pişiklər, naməlum heyvanlar və siçovullarla bağlı da dişləmə halları baş verib. 2023-cü ilin müvafiq dövrü ilə müqayisədə 2024-cü ildə heyvanların dişləməsinə məruz qalanların sayı 800 nəfər azalıb. Sujetdə düzdür, xırdalan və bəzi ərazilərdən söhbət açıldı. Həmin sahibsiz itlərlə bağlı bəzi ərazilərdə mən hətta sadalaya bilərəm. Bakıxanov qəsəbəsində olsun istəyər, Qaraçıxır qəsəbəsi Yasamal rayonunun bəzi ərazilərində bu kimi sahibsiz itlərin heyvanlara hücumu ilə bağlı zaman-zaman biz materiallar dərc etmişik, xəbərlər yayınlanmışıq, hətta heyvan dişləməsi, it dişləməsi hallarında bəzi insanların ölümünə də səbəb olub ki, bu məlumatlar da yer alıb. Ancaq ümumilikdə biz götürsək, ekosistemin bir parçası olaraq düşünsək, onlar da canlıdır, biz də canlıyıq, biz bir yerdə yaşamağa məhkumuq deyə bilərik, düzdür, onlara bir qədər qayğı göstərmək lazımdır. Bəzi insanlar deyir ki, uşaqları burada günahlandırırlar ki, heyvanlarla düzgün rəftar eləmirlər, o da onların aqressiyasına səbəb olur. Düzdür, aqressiyanın bəzi müxtəlif səbəbləri ola bilər, onların müəyyən bir dövrləri var ki, heyvanlar həmin vaxtda aqressiyalaşırlar, insanlara qarşı aqressiya nümayiş etdirirlər, bu da nəticədə insanlarla həmin o sahibsiz heyvanlar arasında belə halların baş verməsinə gətirib çıxarır. Bəli, aydın, burada həqiqətən də çox səbəblər ola bilər. Doğrudan da bu məsələ cəmiyyətimizi son zamanlar ən çox narahat edən məsələlərdəndir. Burada qida çatışmazlığı da ola bilər. Bəzən qidasızlıq elə aqressiv eləyə bilər. Bəli. Bəzən özünü müdafiə instinktindən yarana bilər və yaxud da əvvəlki həyat dönəmində insanlar tərəfindən hansısa zorakılığa məruz qalıbsa, onda o heyvan travması deyə. Düzdür, ola bilər. Yəni onlar da bu aqressiya səbəb ola bilər. Parçasıyıq biz hamımız. Yəni ətraf mühitdən danışırıq. Elə ətraf mühitin qorunması məqsədi ilə dünyada, eləcə də ölkəmizdə elektromobillər və hibrid avtomobillərə maraq artır. Bu səbəbdən bu tip avtomobillər üçün güzəşlərin olması müzakirə mövzusudur. Bu məsələ ilə bağlı qanunvericilikdə dəyişikliklər ictimaiyyət tərəfindən də maraqla izlənilir. Bəs Azərbaycanda necə? Bu cür nəqliyyat vasitələri üçün əlavə güzəştlər də nəzərə tutulurmu? Bu suallara cavab tapmaq üçün əməkdaşımız Ayşə Rızayevanın hazırladığı sürəti izləyək. Ölkədə fərdi minik avtomobillərinin sayı durmadan artır. Bu sayı çoxluğu özüyle ekoloji problemlər də gətirir. Nəqliyyat vasitələrinin yaratdığı ekoloji problemləri azaltmaq üçün çıxış yollarından biri elektromobillərdən istifadənin daha da artmasıdır. Elə bu məqsədlə ölkədə elektromobillərdən istifadənin genişlənməsi üçün müxtəlif dövlət qurumları tərəfindən də təkliflər verilib. Bu təkliflərin bir çoxu artıq qəbul olunub. İdxalda əlavə dəyər vergisindən azad olmalar, istər gömür hüsumundan azad olmalar, eyni zamanda satışda ƏDV-dən azad olmalar kimi həyata keçirən bu iqtisadi güzəştlər öz təsirin nəticəsini verir. İstatistik rəqəmlər göstərir ki, həmin bu dövr ərzində
biz müqayisə aparsaq, elektromobillərin idxalında kifayət qədər artım müşahidə olunmuşdu, haradasa 19 dəfəyə qədər. 2022-ci ildən yeni elektrik avtomobilləri idxal rüsumundan azad edilib. İstehsalı 3 il ötən elektrik avtomobilləri isə 15% idxal gömrük rüsumundan azaddır. Bütün bunlarla yanaşı yeni güzəştlərin tətbiqi də istisna edilmir. İnkişaf etmiş ölkələrin təcrübəsini nəzərə alaraq Azərbaycanda da yerli hibrit və elektrik avtomobillərinin istehsalının stimullaşdırılması ilə bağlı yeni güzəşt mexanizminin tətbiq edilməsinə ehtiyac var. Həm güzəşt mexanizmi, həm vergi güzəştləri, həm də subsidiya mexanizmi tətbiq edilməsi nəticə itibarilə artıq hibrit və elektrikli avtomobillərdə də idxaldan asılılığın minimumlaşdırılmasını və yaxın gələcəkdə yerli istehsalın formalaşmasını və artıq yerli istehsal olan elektrik və hibrit avtomobillərin bazara çıxarılmasına gətirib çıxara bilər. Elektrik avtomobillərinə tətbiq edilən güzəştlər isə görünür bundan faydalanan alıcıların ürəyincədir. Eyni zamanda elektromobillərin daha az xərc tələb etməsi də sürücülər üçün bu nəqliyyat vasitəsini daha cəlb edicidir. İdarə elədiyim avtomobil mənim artıq 4-cü elektromobilimdir. Bu avtomobili Çindən sifariş eləmişəm və bu qərara gəlməyimin səbəbi bundan əvvəl sürdüyüm elektromobillərin nə qədər qənaətcil və praktik olduğunu gördüyümdən sonra qərar verdim ki, yeni Çin avtomobili, yeni elektromobil sifariş edeyim. 297 manat orada gömrük rüsumlarına pul xərclədim. Mütəxəssislər hesab edir ki, nəticə etibarilə elektromobillərə keçid həm ekoloji, həm də iqtisadi və sosial faydalar da gətirəcək. Elektromobillər ənənəvi yanacaqla işləyən avtomobillərlə müqayisədə ekologiya dəfələrlə az zərər verməsi ilə yəqin ki, bundan sonra da aktuallığını saxlayacaq. Bəli, süjetimizdə də deyildiyi kimi ekoloji məsələ hər zaman öz aktuallığını qorur. Xüsusilə də bu il COP29-a ev sahibliyi etməyimiz, dünya liderlərinin Azərbaycanda müzakirə aparacağı məsələlər gələcəyimizlə bağlı yarana biləcək narahatlıqları aradan qaldırmağa kömək edəcək. Bu yöndə hər kəs ekosistemi öz töhfəsini vermək üçün əlindən gələni etməlidir. Bunun üçün yeni yaşıllıqlar salınmalı, bəzi ərazilər təmizlənərək yenidən əvvəlki vəziyyətinə qaytarılmalıdır. Bir vaxtlar üfuniyyət eyindən, yaxınlığından belə keçməyi mümkün olmadığı yerlərdən biri də Bakıdakı Qanlı Göl deyilən ərazidir. İndi o ərazi yaxşı mənada dəyişməkdədir. Ərazidə park salınması nəzərdə tutulub. Əməkdaşımız Nərmin Malik qızı ekosistemə böyük töhfə verə biləcək göldən danışacaq. Vaxtı ikən Qanlı Gölün ətrafı zibil poligonunu xatırladırdı. İndi isə burada park salınması üçün işlər görülür. Qanlı Gölün ətrafında park yaradılması üçün ilkin mərhələdə gölün ətrafı təmizlənib. Layihəyə əsasən isə yağış sularının idarə olunması, dip çöküntülərinin təmizlənməsi prosesi də həyata keçiriləcək. Qanlı Gölün ətrafı tam abadlaşdırılır. Bura axıdılan tullantı sularının mərkəzi kanalizasiya sisteminə qoşulması artıq təmin edilib. Hamarlama, torpaqlama işləri görülür. Parkda əsasən yaşıllıq ərazinin çox olması nəzərdə tutulub. Parkda 6 hektarlıq yaşıllıq ərazi də olacaq ki, burada xarici ölkələrdən gətirilən deyil, yerli, iqlimə uyğun bitkilər əkiləcək. Şamlıq park adlandırılacaq bu ərazidə yerli sorta üstünlük verilməsinin əsas səbəbi zərər vericilərə qarşı daha davamlı olmasıdır. ...32 hektardan az olmayaraq onun ətrafında, dairə çərçivəsində də müəyyən ərazilərdə parkın salınması nəzərdə tutulur. Və digər qonşu ərazilər bir tərəfdə müəyyən tikinti işləri gedirsə, bu tikinti işlərinin parka uyğunlaşdırılması, onların bir-birinin tamamlanması istiqamətində də müəyyən layihə işləri var. İnfrastruktur sahələri hesab edirəm ki, bir-birinin tamamlanmalıdır, bir-birinə uyğun gəlməlidir. Burada piyada yollarının salınması, velosiped yollarıdır, sonra suda istirahət belə deyək, məqsədləri üçün müəyyən avadanlığın quraşdırılması. Demək olar ki, müxtəlif cürbəcür belə deyək, sahələr nəzərdə tutulur. Ətrafda yaşayan sakinlər isə yeni yaradılan parkda istirahət edəcəkləri günləri gözləyirlər. Park lazımdır, şəhərimiz gözəlləşir. Bu istirahət eləmək üçün, əhalinin istirahət eləmək üçün
Hakikaten müsbət bir fikirdir. Şükür Allah təmizlənir, inşallah işler gedir. Burada park yaldırması biraz yani yaxşı oldu. Ailemle burada gezeceğim, dostlarımla eğleneceğim. Qeyd edək ki, layihəyə əsasən Qanlı Gölün adının dəyişdirilməsi də nəzərdə tutulur. Gölün adı ilə bağlı ilkin variantlar da var. Belə ki, Yaşıl Göl və ya Şamlı Göl adlandırılacağı istisna edilmir. Son günlər ekologiyanı çirkləndirməklə bağlı da qanunvericiliyə dəyişikliklər nəzərdə tutulub. O da effektiv üsullardadır ki, cərmələrin artırılması ekologiyaya öz müsbət təsirini göstərə bilər. Elə həm bu mövzunu, həm də digər mövzular barədə studiyamızda olan qonağımız ətraf mühit üzrə ekspert Samir İsayevlə davam etdirəcək mövzunu. Salam Samir müəllim. Xoş gəlmişsiniz studiyamıza. Samir müəllim, bugün Azərbaycanda az önce elektromobillərdən danışdı. Avtomobillər ekoloji problemlərə, ekoloji problemlərdə bəli, müəyyən qədər payı var. Bildiyimiz kimi onların nə dərəcədə rol oynayır o həmin daxili yanma mühərriki ilə işləyən avtomobillər. Bunu mən sizə deyəcəm, indi hamı xatırlayacaq. Bizim pandemiya müddəti yadınızdadır mı? Əlbəttə. Biz balkonlara çıxırdıq, dağları görürdük. Bakıdan 150 kilometr kənardakı biz Böyük Qafqaz dağlarını qəşəng görürdük. Bu nə deməkdir? Bu deməkdir ki, bizim şəhərimizi çirkləndirən avtomobillərdir. Böyük paya sahib. Böyük payda, bəli. Və adi günlərdə də siz yuxarı mərtəbələrdə və dağ üstü ərazilərdə yaşayırsınızsa, balkonlarınıza çıxanda bu şəhərin üstlərindən bir o smog deyirlər, bir his topusunu görürsünüz, bir duman şəkilində. Biz bu dumanın içində yaşayırıq və istənilən bir yüngül bir yağış damcıları bizim qara rəngli avtomaşınlarımızın və qara rəngli kostyumlarımızın üzərinə qoyduğu bəlanı da biz görürük. Biz bunu ciyərlərimizdən nəfəs alırıq, biz bu mühitdə yaşayırıq. Çox faciəli bir haldır. Bunun qarşısını almağın yolu nədir? Bir neçə yolu var sözsüz ki, bu yollardan ən əhəmiyyətlərindən birisi sözsüz ki, şəhərin içərisində elektrik mühərrikli avtomobillərdən istifadədir. Çünki daxili yanma mühərrikli avtomaşınları nə qədər atmosferə tullantılarını azaltmaqla əlaqədar işləri görülsə, belə onları artırırlar. Çıxış yolu həqiqətən də elektrik nəqliyyatına keçiddir. Bunlardan birisi sözsüz ki, həm gözləri Bakının tramvayı idi. İndi onu qismən qaytarmaq sahəsində müəyyən işlər görülür. Mənə yer ki, gələcəkdə bu tətbiq olunacaq. Çox uğurlu bir nəqliyyat vasitəsi metrodur. Bu yeraltı şəhərdir və böyük yük üzərinə götürür. Və digər nəqliyyat vasitəsi sözsüz ki, yer üstü digər nəqliyyat, elektrik nəqliyyat vasitəsidir. Əvvəllər bu yanınızdasa siz gənc olarsınız, trolleybuslar var idi. Trolleybuslar, amma trolleybusları indi şəhərə qaytarmaq biraz təhlükəlidir. Çünki şəhərin küçələri dardır və bu da avtomobil kimidir, elektriklə qidalanmasına baxmayaraq, yəni yollarımızı tutacaq. Çıxış yolu sözsüz ki, elektromobillərdir. Elektromobillərin özlərinin ekoloji təsiri vardır mı? Var. Amma bizə yox. Niyə görə ki? Biz onun akumulyatorlarını istehsal edən ölkə deyilik, nə onun zərərsizləşdirən bir ölkə hələ ki deyilik. Odur ki, gələcəkdə bunu zərərsizləşdirənə də zərərsiz texnologiya yaradılacaq, amma həmin akumulyatorların təsir istehsal olunmasına çoxlu zərərli vasitələr sərf olunur. Bu baxımdan var. Yəni, qlobal baxımdan müəyyən təsir var. Amma yerli baxımdan, da ki, bizim müstəvimizdə baxsaq, biz Azərbaycanda elektromobilləri istehsal etsək belə, bunun akumulyatorlarını biz istehsal etməyəcəyin, onu yəqin kimləsə alacağın. Hətta bunu istifadə etsək belə, bizim ətraf mühitimizə zərərimiz yoxdur. Bu baxımdan, konkret olaraq, lokal ərazidə ətraf mühitə təsiri yoxdur. Çox maraqlı mövzuya toxundunuz, Samir müəllim. Biz bugün danışırıq ki, elektromobillərin ətraf mühitə müsbət təsiri filan. Amma biz, mən belə başa düşdüm ki, yaxın bir 5-10 ildən sonra həmin o istifadəsi bitmiş, istismarı bitmiş batareyaların ekosistemə vurduğu zərərin də dırnaq arası faydasını görə bilər. O zərər idarə olunan zərərdir. Niyə görə? Mümkündür mü yəni? Mümkündür, bəli. Həmin utilizasiya prosesini yəni deməkdir. Utilizasiya prosesini onun mümkündür. Bizdə bugünə o yoxdur, amma sözsüz ki, gələcəkdə yaxın 1-2-3 il ərzində bazar yarandıqca, yəni bu akumulyatorlar yarandıqca sahibkarlar buna maraq göstərəcəklər. Sizcə buna nə qədər vaxt lazımdır, yəni tam elektromobillərə keçmək üçün? Tam elektromobillərə keçmək üçün çox maraqlı mövzuya toxundunuz. Mən gəlin, bir sıra bayağı efirdə getdi, hörmətli Ekologiya Təbii Sərvətlər Nazirliyinin nümayəndəsi və millət vəkilimiz Vüqar müəllim bu məsələyə münasibət bildirdi. Mən bir məsələ də deyim sizə. Bax, dövlət müəyyən bir addımlar atır. Nədir? İdxal siyasətini yüngülləşdirir, ƏDV-dən azad eləyir, gömrük üsumlarını azaldır. Bu çıxış yoludur mu? Xeyr. Niyə görə çıxış yolu deyil? Mən hesab edirəm ki, bu əhəmiyyətli çıxış yoludur, amma bizim həyatımıza ciddi təsir edəcək çıxış yolu deyil.
ciddi təsir eləyəcək hallar nədən ibarət olar? Stimullaşdırıcı. Şəhərin içərisində biz daxili yanma mühərriki avtomaşınları görməyək. Ancaq elektromobilləri görək. Buna nail olmaq mümkündür. Bu mümkündür. Mümkündür mü? Sözsüz ki, mümkündür. Nə yolla? Bugün, məsəl üçün, şəhərdə avtobusların artıq qazla işləyən avtobuslar var. Sıxılmış qazla. Gələcək elektriklə işləyən avtobusların artıq tətbiqi nəzərdə tutulur və başlayır o proses. İkinci mərhələdə duran nədir? Taksilər. Taksiləri biz elektrik taksilərinə keçirə bilərikmi? Bilərik. Bunun üçün nə lazımdır? Bunun üçün sadə bir şey məsələ lazımdır. Hamımız şəxsi avtomobillərimizə şəhərdə hərəkət edirik. Avtobusda da oturanlar bizə əliyyəliyə-yəliyə azad olunmuş yoluna hərəkət edirlər. Əgər biz elektrik taksilərindən istifadə edən şirkətə desək ki, biz həmin avtobus yolu ilə sizi bıraxacağın, onlar daha çox qazanacaq əldə edə biləcəklər, daha sürətlə sərnişlərin daşıya biləcək ünvanlarına bu təcrübə müxtəlif ölkələrə tətbiq edilir. Bu zaman şirkətlərdə stimullaşdırılacaq ki, taksi şirkətləri elektromobillər alsınlar. Elektromobillərin olan taksilərin hərəkəti və onların bir xüsus olağa buraxılması bu əhəmiyyətli bir addımdır. İkinci bir addım nədir? Bugün biz şəhərin içində parkinglərdə avtomaşınlarımızı saxlayırıq. Şkala necədir? Bir saat saxlayırsan bir qiymət, iki saat saxlayırsan iki dəfə artıq, 8 saat saxlayırsan qiymət artıq. Amma əslində hərəkət biraz qiymət şkalası tərsinə olmalıdır. Niyə görə? Bir saat saxlayan avtomaşın nə baş verir? Çox maraqlı təklifdir. Bir saatdan sonra çıxır və şəhərin içində başlayır fırlanmağa. 8 saat saxlayan avtomaşın nə baş verir? 8 saat durur orada, o işləmir. O işləmir. Biz nə tədir? Biz yanaşmalıyıq, biz nə istəyirik? O parking şirkətlərinin qazancını mı stimullaşdırmaq istəyirik, yoxsa şəhərin ətraf mühitinin sağlamlaşdırılmasını mı? Şəhərin ətraf mühitinin sağlamlaşdırılması baxımından tərsinə şkala daha uğurludur. Avtomobil nəqliyyatı nə qədər az hərəkət eləsə, o qədər mühitimiz sağlam olar. Digər bir tərəfdən, biz texniki baxışlara gedirik. Texniki baxışlarda hər şeyə baxırlar, müəyyən bir rüsum da qoyurlar. Amma siz nəzərə alın ki, sizin tutaq ki, texniki baxışda, növbəti texniki baxışdan bu texniki baxışa qədər kilometrajınızın miqdarı göstərilmiş olsa və siz müəyyən bir minimum limit, məsəl üçün 10.000 ildə, ya 5.000 ildə hərəkət etsəniz, sizi texniki baxışda əhəmiyyətli güzəşt eləməlidirlər. Niyə görə ki, siz avtomaşınızı sürmürsünüz, idarə etmirsiniz. Siz çəmbə bazar günlərində, ta ki, ailəniz arası gedirsiniz, amma iş günləri ərzində sizə... Avtomobil dayanıb. Dayanıb. Çünki əks təqdirə siz 5000 kilometr gedə bilməzsiniz. Ona görə mükafat düşürəsiniz. Buna görə heç olmasa müəyyən bir güzəştlər tətbiq etmək. Yəni, bu güzəştlər daha çox stimullaşdırıcı tədbirlər hamısı ətraf mühitin mühafizəsi baxımından hazırlanmalıdır və yönlənməlidir. Əsas məsələ bax budur. İkinci bir məsələ nədir? Bununla bağlı başqa bir sualınız yoxdursa, bir məsələ toxunum. Hibrid avtomaşınlarının Azərbaycana gətirilməsi çox uğurlu bir addımdır. Bu, keçiddir bir növ. Bilirsiniz, dünya avtomobil sənayesi şəhərlərdə bir keçidli olaraq inkişaf eləmişdir. Əvvəlcə, iri yanacaq daha çox sərf edən avtomaşınlardan xırda mühərriklərə, sonra dizel, sonra sıxılmış qaz. Mərhələlər. Və indi yerə dayanmış elektrikdə və hidrogendə. Bəli, hidrogen. Avtomobillərdən ilə danışdı, bu yaxın vaxtlarda avtomobillərdən bayıra tullantı atılması ilə bağlı cərmələr bir qədər sərtləşdirildi. Bu, siz necə düşünürsünüz, problemi kifayət qədər həll eləyə bilərmi? Müəyyən mənədə 40 manatdan təxminən 200 manata qədər qaldırırdı bildiyiniz. Çox gözəl bir siyasətdir, həqiqə bu yox, bir neçəsində mən deyəcəyim. Deməli, burada bir fərqləndirildi, əvvəldə bu yox idi. Əvvəllər yalnız vətəndaşlar sürücülərə tətbiq olunurdu və cərimə aşağı idi. İndi isə biraz dəyişdirildi və burada həm fiziki şəxslərə cəzə tətbiq olunacaq inzibati xəta 200 manatdan. Və bu vəzifəli şəxslərə və hüquqi şəxslərə qədər 4000 manata qədər qaldırılır. Bu nəyə görədir? Çünki hüquqi şəxslər də bu prosesdə iştirak edirlər. Unutmayaq bu məsələni. İnsan faktoru. İndi gəldiyi əsas məsələyə, bu cərimələr effektiv olacaqmı? Baxır, hər inzibati xətəyə məsul bir orqan var. Əgər bunu yollarla bağlı olduğu üçün dövlət yol polisinə həvalə etsələr, dövlət yol polisi öz vəzifəsini kifayət qədər uğurla həyata keçirmək təcrübəsi var. Biz bunu görürük. Məsəl üçün, bugün bizim yollarda bir axırıncı 20 ildə, belə deyək, olan böyük problemlərimizi yol polisi həll eləyə bildi. Bunlar bunu bacarırlar, bunlar profesionaldırlar. Əgər biz yollardakı, tutaq ki, tullantıların idarə olunması ilə bağlı hissəni də biz yol polisinə tapışırsaq, çünki nəyə görə ki, zaten yalnız onların kameraları var yollarda. Onlar bunu görürlər, hansı maşından atıldı, hansı nömrəli maşındı. Bunlar bunu müəyyənləşdirə bilirlər və bu cərməni tətbiq edə bilirlər. Burada müəyyən uğurlar ola bilər.
mən sizə deyim. İkinci bir tərəfdən de hər bir cərimə məqsədi nədir? Durdurmaqdır. İkinci, bugünə qədər biz dəfələrlə görmüşük ki, insanlar özləri artıq atmırlar. Biz fikir vermişsə, maşınlar bir saxlanıc yerinə çatanda, maşınlardan bir insanlar əlinə bir torba ilə düşürlər. Və o torbanı atırlar müəyyən bir tullantı qablarına. Amma hələ də var. Samir müəllim, bəzən maarifləndirmə işləri görürsünüz ki, kifayət eləmir də. Ona görə bu cür üsulları əl atırıq. Mən sizə deyim... Maarifləndirmə də məktəbdən gəlmir. Necə düşünürsünüz? Dünyada ən təmiz ölkələrdən birisi haranı deyirlər də. İndi olanlar görüblərsə, İsveçrə. Çox təmiz ölkədir. Tüstüsüz. Çox təmiz ölkədir. Siz elə bilirsiniz ki, o insanların maarifləndirməsinə görə nail olublar. İsveçrədə o təmizliyə nail olmaq üçün cərimələr astronomik səviyyəyə qalxmışdı. Çünki ikisi də lazımdır. Həm maarifləndirmə vacibdir, bu vacib bir komponentdir. Çünki gənc nəsli yetişdiririk, bunu hazırlamaq lazımdır. İkinci də ki, cərimə sanksiyası. Məktəblə maarifləndirmə ilə bağlı hissədə. Sözsüz ki, bax, bugün biz burada dayanmışıq və mənim sizə, sizin mənə həsr etdiyiniz və İctimai TV-nin hər ikimizi həsr sərf etdiyi vəsaitlər sırf maarifləndirməyə yönəlib və sizin də kifayət qədər çox dinləyiciniz olan bir kanalsınız. Bu, əhəmiyyətli bir maarifləndirici bir komponentdir. Sözsüz ki, burada məktəblər əhəmiyyətli rol oynayır. Niyə görə? Çünki biz gənc nəslimizi, uşaqlarımızı, uşaq baxçasına və məktəblərdən tərbiyə eləməyə doğru gedirik. Siz Avropa təcrübəsindən danışırsınız, İsveçrə, İsveç falan. Yəni, mən burada İslandiyanın adını qeyd etməyəcək, ekosistemə böyük təhvə verən ölkədir, tüstüsüz ölkə adlandırırlar. Bu da ki, enerji məsələsində, yəni bənzillərin sidilməsi məsələsində tüstüsüz ölkə, qeyzirli ölkəsi adlandırır. Bir də qarşıdan soyuq aylar gəlir, bu məsələ ilə bağlı fikrinizi öyrənmək istəyirəm. Yaşayış binalarında enerjinin saxlanması necə təmin olmalıdır sizcə, səmərəliliyi artırmaq üçün? Bununla bağlı Azərbaycanda... Son olaraq bu fikirdir. Çox əhəmiyyətli bir fikirdir. İcazə versəniz, buna bir-iki kəlmə dəqiqə vaxt ayırardım mən. Heç kimin ağlamadığı, görmədiyimiz bir məsələdən gedir söhbət. Bir iki rəqəm deyim sizə. Biz enerji, nə qədər enerjiyə səmərəli yanaşırıq. Azərbaycanda, məsələn, Bakıda ən aşağı temperatur -3, -4 götürür mütəxəssislər. Və bunu da, burada da bu temperatur şəraitində bizim yaşayış binalarımızın 1 kvadrat metrdə enerji sərfimiz 173 kilovat saatdır. İndi mən başqa rəqəmlər deyim sizə. Almaniyada -24 nəzərdə tutulur təxminən, məsəl üçün Berlində və 1 kvadrat metrə enerji sərfiyyatı cəmisi 50 kilovat saatdır. Ondan da soyuq ölkəni mən sizə deyim, Skandinav ölkələrini, təbii ki, Danimarka, -31 dərəcə ətraf mühit temperatur şəraitində 1 kvadrat metrə enerji sərfiyyatı 60 kilovat saatdır. Fərqi görürsünüzmü? Biz nə qədər artıq enerji yandırırıq? Düzdür. Və bu enerjiyə də enerjində biz pulunu ödəyirik sonra. Çıxış yolu nədir? Çıxış yoludur ki, enerji səmərəli texnologiyaları və binaların enerji səmərəli nail olmaq. Buna nail olmağın ən sadə yolları nədir? Blokun qapısı bağlanmalıdır. Şüşəsi sınıbsa şüşəsi yerinə qoyulmalıdır. Və digər çoxlu sayılı məsələlər, bunları biz yəqin ki, bir geniş efirdə danışaq. Çox sağ olun, maraqlı müsahibə görə sizə təşəkkür edirik. Çox sağ olun, minnətdarıq qonağımız olduğunuza görə. Maarifləndirmək töhfə verdiyimizə o görə fəxr edirik. Belə, Goranboy rayonundan xəbərimiz varın qaynar xəttinə isə bir şikayət daxil olub və onu biz araşdırmışıq. Vətəndaşların narazılığı Goranboy rayon mərkəzi xəstəxanasında bir aydakı fəaliyyətə başlayan hemodializ şöbəsi ilə bağlıdır. Belə ki, mərkəz yeni açılsa da xəstələr iddia eləyir ki, oradakı avadanlıqlar köhnədir və dializ qəbul edərkən onlar təhlükəli anlar yaşayırlar. Sözü gedən xəstəxanada olan əməkdaşımız problemlərlə yerində tanış olub, ətraflı reportajımızda. Əvvəllər Goranboy rayonunun yeni tikilən mərkəzi xəstəxanasında hemodializ şöbəsi olsa da, kadr çatışmazlığından şöbə fəaliyyət göstərmirdi. Goranboy rayonu və onun kəndlərindən olan dializ xəstələri Yevlax, Göygöl və Gəncə şəhərinə dializə gedirdilər. Bir ay bundan öncə xəstəxanadakı hemodializ şöbəsi fəaliyyətə başlayıb. Bu bir ay ərzində bura gələn xəstələr yaradılan şəraitdən narazılıq edir. Bura həqiqətən də açılış vaxtı təzə aparatlar gətirilib, hal-hazırda isə bizə verdikləri aparatlar köhnə. Çətinlikləri çox olur. Məsələn, əgər işıq sönərsə də, qısa müddətli, məsələn, də o qanımızın aparatdan qaytarılması üçün o aparatların bateriyası olmalıdır, onlar enerji saxlamalıdır. Və bizim qanımız bədənimizə qaydana kimi o İşçilər də, personal da təzədir, onların elə təcrübəsi yoxdur. Əlləri ilə fırlaya-fırlaya onu qaytara bilmirlər, ona görə də məcbur olurlar təlaşa düşməyə.
Xəstə yaxınları hər bir aparatların köhnə olmasının yaratdığı çətinliklə yanaşı ağır xəstələr üçün əl arabasının, oksigen balonunun olmamasını da dilə gətirdilər. Bundan başqa dərmanların vaxtında verilməməsi və katetrların yuyulması üçün şöbədə şəraitin olmaması da xəstələri çətin vəziyyətə salıb. Dializdən çıxarkən və ya növbə gözləyərkən oturub dincəlmək üçün oturacaqlar, jurnal masası və digər avadanlıqların da olmaması buradakı vəziyyəti daha da çətinləşdirir. Öyümdən balış gətirmişəm, döşək gətirmişəm, yorğan gətirmişəm xəstəmə. Bəlkə ki, öyümdən gətirdiyim bura qoyuram, mikrofludur, heç olmaz, onun qanı açıqdır. İçəridə şərait nətər diyorlar? İçəridə yox, ancaq evimizdən gətiririk. Evimizdən gətirmişik. Bir dənə yorğan döşəyə salıb, aparat dört, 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 işləmir. 4 litr su 94-lə girmişdi suya. 1 litr suyu çəkir, 93-lə gəldi. Hamımız özümüzü öldürdüm ki, qaytarım onun suyunu çəkin. Aparat çəkmir yaxşı. Köhnə aparatlardır, çəkmir suyumuzu yaxşı. Özümün evladımdır, 23 yaşındadır. Aparatlarımızın hamısı köhnədir. Bu, əgər təzə açılırsa da, təzə aparatlarımız sanır ki, bizim həyatdır. Evladımın burada həyatımla oynanılır. Mən də xahiş edirəm ki, bizim təzə aparatlarımızı gətirsinlər, yerinə qoşunlar ki, bizim uşaqlarımız, bunun həyatı var burada. Şikayətçilərin hər biri tibbi personaldan və onların xidmətindən razı olduqlarını, lakin yaranan durumun tibbi işçilərinin də çətin vəziyyəti qoyduğunu bildirdilər. Çəkiliş etdiyimiz zaman yaxınlaşan xəstəxana nümayəndələri xəstələrin narazılığını araşdırmaq üçün şikayətlərini dinləyib qeydlərini apardılar. Çatışmazlıqların tezliklə aradan qaldırılacağı bildirildi. Qaldı ki, aparatların köhnə olmasına. Bizim hal-hazırda 10 dənə aparatımız var. Aparatımız hal-hazırda 10 dənəsi də işlək vəziyyətdədir. Hər hansı bir texniki nasazlıq oranda da məlumat verilir, gəlib o problem aradan qaldırılır. 5-i təzə aparatdır, 5 dənəsi işlənmiş, sonradan gəlmiş aparatdır, amma hal-hazırda saz vəziyyətdə işləyir. Yəni xəstələrin dializə bağlanıb açılmasında elə bir problem yaranmır. Xəstəxanadan o da bildirildi ki, eyni anda 10 avadanlığın qoşulması nəticəsində yüklənmə səbəbindən işıqların sönməsi problemi artıq aradan qaldırılıb. Analizin nümunələrinin nəticəsinə ehtiyacı olduğu təqdirdə yazılan dərmanların verilməsinə çətinlik olmadığı bildirildi. Şöbə yeni olduğundan katetrların yuyulmasının isə hələlik təşkil edilmədiyi, lakin bunun da gələcəkdə həyata keçiriləcəyi vurğulandı. Hazırda şöbədə 30 hemodializ xəstəsinə 10 tibb bacısı, 2 həkim, 4 xadimə və 2 texnik xidmət edir. Lakin kənar rayonlara dializ üçün gedən xəstələr hamısı bura yönləndiyindən, burada xəstələrin sayının 60-dan çoxalacağı gözlənilir. Ümid edək ki, xəstəxanada mövcud çatışmazlıqlar aradan qaldırılaraq, yaşam uğrunda mübarizə aparan dializ xəstələrinin çətinlikləri də arxada qalacaq. Doğrudan da aydın süjetdən göründüyün kimi çox həyati əhəmiyyətli bir məsələdir. Cüzi bir səhv burada insan həyatına başa gələ bilər. Bəli, ona görə də doğrudan da bu məsələlərə diqqət olmaq lazımdır. Dializ xəstələr xüsusi qayğıya ehtiyacı olan kateqoriyalar sırasında olan xəstələrdən biridir. Həyata əhəmiyyətli digər bir məsələ isə çörəkdir. Sanki çörəksiz yeməyi təsəvvür eləmək mümkün deyil. Çörək bol olarsa basılmaz vətən söyləyib xalq şairi Səməd Furqun. Atalar isə çörəyi süfrələrin əsas neməti hesab ediblər. Cəmiyyət olaraq da həmişə çörək yiyən bir xalq kimi tanınmışıq. Çörək çox olsa da, indi sanki alıcısı azalıb. Yəni, əhalinin bir qismi çörəyi qida rasionundan çıxarıb. İstehsal var, istehlak isə əvvəlki kimi deyil. Müasir dünya vərdişlərimizdən yanaşı, sanki damaq dadımızda da dəyişiklik etməyə bizi məcbur edib. Təbii ki, səbəblər müxtəlif əməkdaşımız Həmail Şükürova çörək yeməyi azaltmağımızın səbəblərini araşdırıq, birlikdə baxaq. Mənim çörəyim də, duzum da. Halal düz çörək de abala. Mən gəlmişəm bu atı aparma. Əgər bu evdə düz çörək kəssəm, apara bilmərəm axı. Gözümü tutar. Çörəyə xalqımızda hər zaman böyük ehtiram olub. Bu həm ədəbiyyatda, həm də filmlərdə öz əksini tapıb. Amma son zamanlar rasionumuzda başlıca yer tutan çörəyin istehlakının azalması müşahidə edilir. Son illərdə ölkə üzrə adam başına çörək istehlakında azalma müşahidə olunmuşdur. Belə ki, 2021-ci ildə adam başına çörək istehlakı 126,2 kg, 2022-ci ildə 122,5 kg idisə, 2023-cü ildə adam başına çörək istehlakı 116,6 kg olmuşdur. Məsələ ilə bağlı sakinlər arasında da qısa sorğu keçirdik. Çörək keyfiyyətsiz olur, nə biləm, droş falan. Sağlığa ziyandır. Zavod çörəyi yiyəndə elə bilir ağırlaşıram. Əvvəllər yeyirdim, belə necə lazımdır yeyirdim, amma gördüm yox. Gedə-gedə həm ayağıma görə,
Nəsəsin çox yermək olmur, biraz kökələn kimi uca insan özünü yaxşı hiss eləmir. Bir para yeyirdim. Bəs indi necədir bəs? İndi yox, azaltmışam. Amma yeyəndə çalışasan təbii, o dəyirmandan gələn un yoxdur. Sacda pişirik, xamıra duruş vurmursan. Öz xamırından saxlayırsan, balat eləyirsən, o gələndən sonra xamıra qatırlar, təbii çörək odur. Hazırda insanların böyük əksəriyyəti çörəkdən arıqlamaq üçün imtina edir. Dietoloqların fikrincə isə çörəyi tamamilə kəsmək düzgün deyil. Bu zaman bədəndə həm zülal, həm də enerji əksikliyi yaranır. Mütəxəssislərin fikrincə gün ərzində təxminən 75-100 qrama dək çörək yemək olar. Bundan artıq isə yaşa, boya, kiloya, cinsiyyətə, hətta iş ağırlığına görə də dəyişə bilər. Buğda və taxıl məhsulları vitamin və minerallarla zəngin olan ciddi bir qida maddəsidir. Qida nutriyentləri ilə zəngin bir qida növüdür bizim üçün. Çörəyin, əgər bizim hər hansı bir autoimmun xəstəliyimiz varsa və ya mədə bağırsaq şikayətlərimiz varsa və həkimlərimiz və ya dietoloqlarımız bizə glütəndən uzaq durmağı tövsiyə eləyibsə, o zaman biz çörəkdən imtina etmək deyil, çörəyi başqa məhsullardan, başqa qida növlərindən hazırlamağı öyrənə bilərik. Məsələn, qreçka, noxud, mərcimək kimi. Həmçinin çörəyin normadan artıq istehlakı bədəndə pillənmə, şəkərli diabet, ürək damar xəstəliklərinə gətirib çıxara bilər. Ona görə də necə deyərlər, hər şeyin artığı ziyandır. Sağlam olmaq üçün ən azından yediklərimizin qədərini bilməliyik. Aydın, elə süjətdən də gördük ki, çörəkdən tam imtina eləmək əslində elə o da ziyandır. Təbii ki, birdən-birə imtina da düz deyil, çünki çörəyin tərkibində olan müəyyən komponentlər digər qidalarda yoxdur. Düzdür, həkim bir qədər onun əvəzləyicilərini sadalar. Mən düşünürəm ki, çörəyi əvəz eləmək bir qədər çətindir. Hətta mən özüm zavod çörəyinin o qoxusu gələndə, o təzə bişmiş zavod çörəyinin qoxusunu, yəni heç nə vermir demək olar ki. Vaxtı ki, mən də demək olar ki, yarım hardasa bir yeməklə zavod çörəyini yedim. Onda müəyyən bir yəqin ki, yaş dövründən sonra fikirləşirəm ki, çörəyi bir qədər azaltmaq lazımdır. Tam imtina etməsəm də bir qədər azaltmışam. Hətta psixoloqlar deyir ki, çörək qoxusunu terapiya yəni təsiri terapiya var o dərəcədə. Yəni onların arasında məsələn kitab qoxusu var, onların içində çörək qoxusu da o sıralardadır. Necə deyirlər? Burada bir məsələ var ki, sanki son zamanlar elə bil ki, qidaya münasibətimiz bir qədər fərqlidir. Mənə gəlir ki, burada məlumatlılıq da böyük rol oynayır. Məsələn, indi insanlarımız daha çox məlumatlıdır çörəyin ziyanından, istər xeyrindən. Ona görə də bir qədər insanların münasibəti dəyişib. İndi sanki çörək əvəzinə zülal tərkibli qidalardan istifadə edirlər, meyvə tərəvəzə üstünlük verirlər. Yəni, qarabaşaqla, yəni, həkim də bayaq qeyd edir, qarabaşaq düyü və digər qida əlavələri ilə, qidalarla daha doğrusu çörəyi əvəz eləmək olar. Sən də qeyd elədiyin kimi çörək qoxusunun özünün xüsusi spesifik və kitab qoxusunun xüsusi spesifik qoxuları var ki, hətta pul qoxusu da var ki, bir qədər belə bir insanlar da var. Pul qoxusuna da xüsusi bir yanaşma sərgilənir. Elə verilişimizin günümüzün sualı da elə pulla bağlıdır. Pulunuzu daha çox harda saxlayırsınız? Ekranda gördüyünüz QR koddan istifadə etməklə səs vermədə iştirak edə bilərsiniz. Bankda deyənlər həmin variantı seçə bilərlər, dərhal xərcləyənlər bu variantı seçə bilərlər. Yastıq altında deyənlər isə üçüncü variantı seçə bilərlər. Bəli, qısa bir xatırlatma da eləyək ki, bizim qaynar xəttimiz var 010-230-4040 nömrəli qaynar xəttimizə zəng vurub müraciətlərinizi edə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram ünvanlarına da yaza, səsli və ya video mesaj göndərmək imkanınız da var. Xəbəriniz var ki, verilişimiz interaktivdir. Proqramımızı həmçinin ictimai televiziyanın mobil əlavəsindən, İTV Mobile-dan da izləmək imkanınız var. Xəbərimiz var, İctimai Televiziyanın YouTube səhifəsində də hazırda canlı yayımlanır. Hər verilişdə ünvanladığımız sualı ekranda gördüyünüz QR koddan istifadə etməklə cavablandıra bilərsiniz. İrəliyən dəqiqələrdə isə digər xəbərlərdən agah olmaq üçün anonsları izləyək. Bakıda pandusların azlığı və yararsızlığı hərəkət məhdudiyyətli şəxslərin işini çətinə salır. Pul pul gətirər. Daha aşağı risklə pulu harda saxlamaq olar? Heç kimin sahib çıxmadığı su kanalı. Baxımsız qalan kanal tullantı üçün istifadə edilir. Bu və digər xəbərlər irəliləyən dəqiqələrdə
efirimizdə olacaq. Düz vaxtaşırı verilişimizdə yol hərəkətini infrastrukturu ilə bağlı müəyyən materiallar dərəcəliyi xəbərlər yayımlayırıq. Son illər paytaxtda fiziki məhdudiyyətli şəxslərin rahat hərəkəti üçün mühüm addımlar atılır. Bu istiqamətdə ən vacib məsələlərdən biri də şəhərdə pandusların olmasıdır. Amma bu sahədə görülən işlər kifayət qədərdimi? Paytaxtda panduslarla bağlı real vəziyyət necədir? Onlardan istifadə nə dərəcədə əl çatandır? Əməkdaşımız Jalə Mirzayeva paytaxtda pandusların azlığından, bəzilərinin isə ümumiyyətlə yararsız olmasından danışacaq. İzləyək. Çox sağ olun. Ramin Binnətov hamı kimi rahatlıqla hərəkət eləmək istəsə də şəhərin bəzi hissələrində bir çox hallarda maneələrlə rastlaşır. Səbəb pandusların çatışmazlığıdır. Mövcud olanların da bəziləri yararsız haldadır. Şəhərin gördüyünüz kimi bura ən sıx yeridir. Şəhərin mərkəzi sayılan bir ərazidir. Burada hətta müəssərlik yoxdur. Heç bir müəssərlik qorunmuyub və olan müəssərlik də gördüyünüz kimi qeyri peşəkarcasına, qeyri standartlara uyğun və belə deyim sizə, tam təhlükəli bir keçidlərdir və tam təhlükəli bir pandusdardır. Hansı ki, insanın həyatı üçün böyük təhlükə törədir. Bu problem təkcə təkərli oturacaq istifadəçilərini narahat etmir. Eyni zamanda əl uşaqlı analar da bundan əziyyət çəkirlər. Onlar uşaq arabalarını səkidən səkiyə keçirmək üçün kömək axtarmalı olurlar. Bu pandusları yaxşı quraşdırılmış dinən, ona görə əlillər burada ondan istifadə edə bilmirlər, çətinliklər çəkirlər. Biz gəlirik bura, burada əl uşaqlı qadınlar var, yəni burada uşaqlarla yəni panduslardan istifadə edə bilmirlər də, bunlar çox çətin olur, faktda əziyyət çəkirlər. Çox istərdik ki, buna müvafiq qurqanlar nəsə bir nəzarət yetirsinlər. Bizim qohumlarda da var əlilliyi olan şəxslər. Bir parka gələndə bir pləkanlığa çıxmaq olmur. Olan yerlər var, məsəl üçün, standart uyğundur, ya hündürdür. Yəni, köməksiz şəkildə heç cürə mümkün deyil ki, əlilliyi olan ya uşaqlı qadın kalyaska ilə özü sərbəst hərəkət eləsin. Yaranmış mövcud vəziyyətlə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, yenidən qurulan, əsaslı təmir edilən küçə və prospektlərdə hərəkət məhdudiyyətli şəxslər üçün yeni pandusların quraşdırılması istiqamətində bir sıra işlər görülür. Qeyd edək ki, bugünədək bir sıra binaların qarşısında və yol kəsişmələrində 7305 pandus quraşdırılıb. Bəli, aydın sujetdən də gördük, doğrudan da elə mənim özümə də uşaq arabaları ilə yolda hərəkət edərkən müəyyən çətinliklər yaradır. Bəli. Doğrudan da insan istəyər ki, onların rahat hərəkət eləmək üçün. Yəni, bəli, piyada istəyər ki, A nöqtəsindən B nöqtəsində rahat bir şəkildə getsin. İstər uşaq arabası ilə olsun, istər o fiziki məhdudiyyətli hansısa bir şəxs olsun. Hamı istəyər ki, yəni, səkinlə normal avtomobil yoluna çıxmadan rahat bir şəkildə hərəkət edə bilsin. Bəli, fiziki məhdudiyyətli insanların necə ki panduslara ehtiyacı olduğu kimi elə kateqoriyadan olan insanlar, şəxslər də var ki, onlar da tələbələrdir. Hansı ki onlar da xüsusi, bəli, onlar da xüsusi yanaşma sərgiləyir. Yanaşma tələb eləyir. Bəli, tələbələrə vahid tələbə kartının verilməsinə başlanılır ölkəmizdə. Bunu Təhsilin İnkişafı Fondunun idarə heyətinin sədri Elnur Nəsibov jurnalistlərə açıqlamasında deyib. O qeyd edib ki, kartların tətbiqinə oktyabrın 15-dən başlanılacaq. Qeyd edək ki, vahid tələbə kartı Azərbaycan Dövlət Pedagoji Universiteti, Azərbaycan Texniki Universiteti, Bakı Mühəndisliyi Universiteti, Sumqayıt Dövlət Universiteti, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti, Türkiyə-Azərbaycan Universiteti, Fransa-Azərbaycan Universiteti, Azərbaycan Memarlıq və İnşaat Universiteti, Bakı Dövlət Universiteti, Bakı Slavyan Universiteti, Azərbaycan Dillər Universitetinin tələbələrinə veriləcək. Saya bilmədim nə qədər universitet var, amma kifayət qədər, yəni auditoriyası geniş olan, tələbələri geniş, çox olan universitetlər bu siyahıda var. Elə tələbə, həmin universitetin tələbələri yəqin ki, bu xəbərə çox sevinəcəklər. Vahid tələbə kartı. Sanki bir vahid formada bir bəli, platformada. Onların bəzi sosial məsələlərdə güzəşlər tətbiq olacaq, onlardan ən vacibi mən deyərdim ki, onları mütəmadi istifadə elədi ictimai nəqliyyatda müəyyən güzəşlərin tətbiq olunmasıdır ki, həmin o vahid tələbə kartında artıq kartlar arasında qalmayacaqlar. Vahid tələbə kartında o yeri
hissəsini tapacaq. İndi daha tam ətraflı təfərrüatını bilmir, amma mən bildiyim qədərilə ən əsası elə ictimai nəqliyyatdır və digər kateqoriyalarda ola bilsin ki, ansa nahar və onların yemək məsələsi ilə bağlı məsələlərdə vahid kart onların köməyinə çatacaq. Elə müasir dövrdən danışmışkən, müasir dövrdə vətəndaşların maliyyə vərdişləri də müxtəlifdir. Bəzi insanlar pulunu banklara əmanət edərək faizdən qazanmaq istəyir, bəziləri isə nağd formada saxlamağa üstünlük verir. Elə verişimizin günün sualı da bu istiqamətdədir. Verişimizdə aktiv olub günün sualına öz reaksiyanızı verə bilərsiniz. Eyni zamanda qızıl, ziynət, əmlak və hətta kriptovalyuta kimi alternativlər də onlara da maraq göstərənlər var. Görək, vətəndaşlar pullarını əsasən harda saxlamağa üstünlük verirlər? Bu mövzuya daha dərindən nəzər salaq. İnsanlar aylıq xərclərdən artıq qalan vəsaitlərini müxtəlif cür saxlayırlar. Çox vaxt pul və ya qızıl şəklində evdə saxlayanlar da az deyil. Vəsaitini daşınmaz əmlaka, torpağa, yaxud banka depozit şəklində qoyulmasını məqsədə uyğun hesab edənlər də var. Sorğumuzdan belə məlum oldu ki, sakinlərin əksəriyyəti vəsaitini döşək altında saxlamaq fikrindən uzaqdır. Mənə qalsa evdə saxlayardım, nəinki bankda. Bankda bilsən ki, xərcləməzsən. Üstündə olanda həmişə xərcləyirsən. Bankda saxlamaq yaxşıdır, ancaq nadyojna olsa da, necə deyirlər, inam olsa. Məncə bankda da yaxşı olardı, çünki elə depozitlərə qoymaq, yəni oradan faiz çıxsın. Boş-boşuna durmaqdan, evdə saxlamaqdansa bir faizlər olsun da. Lakin banklara münasibət heç də bir mənalı deyil. Bəziləri bankları vəsaitlərini saxlamaq üçün ən etibarlı vasitə kimi qəbul etsələr də, digərləri keçmişdə qarşılaşdıqları problemlərə görə banklara inamı itiriblər. Bütün bunların fonunda isə bankda əmanətlərini etibar edənlərin sayında və qoyulan vəsaitdə artım müşahidə olunur. İldə 1 milyard təxminən artım var. Bunun da əsas səbəbləri həm əmanətlərin sığortalanması sisteminin, kifayət qədər qənaətbəxş işləməsilə bağlıdır. Həm də milli valyutaya etibarın, çünki milli valyuta 2017-ci ildən buraya sabitdir. Bu ildən isə xeyli əmanətlər üzrə, xüsusən də vətəndaşların əmanətlər üzrə uzun müddətli müəyyən məbləğdən çox bu vergidən azad olma var. Amma mən düşünmürəm ki, əmanətlərin artması bu vergidən azad olmaya görədir. Niyə? 2023-cü ildən bu vergi tətbiq olunur, amma 2023-cü ildə onsuz əmanətlər artdı. Yəni ki, artıma təsir etmir. Mütəxəssisin fikrincə, əmanəti evdə saxlamağa üstünlük verənlər həm maddi, həm də mənəvi risk daşıyır. Necə deyərlər, yastıq altında pul saxlamaq onun dəyərini artırmır. Azərələ, sujəti də izlədik. Belə bir sualla sənə ünvanlamaq istəyirəm bu sualı. Pulu saharda saxlayırsan sən? Aydın, mən israfçıyam biraz. Pul saxlamağı bacarmıram. Düzdür. Təbii ki, pulu qazanmaqla yanaşı, mən düşünürəm ki, pulu xərcləmək də özü bir nəzəriyyədir. Pulu xərcləməyin də mən düşünürəm ki, metodları olmalıdır. Həmin o pulu xərcləməklə məsələsi ilə bağlı, həmin o pulu bir qədər də pul gətirsin deyə bu nəzəriyyəni öyrənmək lazımdır ki, bu baxımdan da düşünürəm ki, məktəblərdə hardasa bir qədər tədris olunmalıdır deyə maliyyə məsələləri. Ona görə də elə puldan danışmışkən, pulun saxlama şəraitləri, harada saxlayırıq, pul gətirsin deyə danışırıq. Onlardan biri də daşınmaz əmlakdır. Daşınmaz əmlaka pul yatırmaq da özü pul saxlamağın bir növüdür. Ancaq müəyyən qədər pulu olmayanlar da bir qədər ipotekaya üstünlük verirlər, ipotekaya müraciət edirlər. İpoteka ilə bağlı da belə bir xəbər var. İpoteka və kredit zəmanəti fondunun nizamnamə kapitalı artırılıb. Prezident İlham Əliyev bununla bağlı fərman imzalayıb. Belə ki, kapital 980 milyon 700 min manatdan 1 milyard 68 milyon 400 min manata qaldırılıb. Digər bir xəbərimiz isə ondan ibarətdir ki, uşaqlar kişinin himayəsinə verildiyi halda qadının pensiyası avtomatik olaraq dayandırılacaq. Nazirlər Kabinetinin qərarına əsasən qadın valideynlik hüququndan məhrum edildiyi və nigaha xitam verildiyi üçün uşağın və ya uşaqların kişinin himayəsinə verildiyi, habelə qadının xəbərsiz itkin düşmüş və ya ölmüş elan edilməsi barədə məhkəmənin qanuni qüvvəyə minmiş qərarının surəti və qadının ölüm haqqında şəhadətnaməsinin surəti olduqda pensiya alt sistemi tərəfindən əmək pensiyasının ödənilməsi dərhal dayandırılacaq.
Bəli, az öncə elə pulu saxlamağın yollarından biri daşınmaz əmlakdan danışdıq. Pulu olan əlavə ev alır və kiraya verir. Haradasa bu yaxşı biznesdir deyə düşünə bilərik. Amma bu biznes sahiblərinin son vaxtlar yeni ənənəsi ortaya çıxıb. Kiraya vermək istəyən, evini kiraya vermək istəyən kirayəşindən depozit tələb eləyir. Bu da bir növ özgə malı can dərmanıdır deyərək həmin o kirayəşinin davrandığı əşyalara münasibətdə... Bəli, laqeyd. Bəli, laqeyd münasibətdə həmin o ev sahibinin bu depoziti tələb etməsinə səbəb olur. Bəs bu, kirayə ev qiymətlərinə necə təsir edir? Əməkdaşlarımız araşdırıb süjeti izləyək. Dünyanın bir çox ölkəsində ev sahibləri kirayə üçün müraciət edən şəxslərdən sığorta məqsədi ilə depozit ödənişləri tələb edirlər. Ödənişlərin tələb olunmasının əsas səbəbi isə odur ki, mənzil kirayələyən şəxs tərəfindən əmlaka zərər dəyərsə, bu depozit hesabına qarşılansın. Bəs Azərbaycanda mənzillərin kirayələnməsi zamanı depozit tələb olunurmu? Əgər bir insan öz əmlakını qoruyursa, o depozit onun üçündür ki, hər hansı evdə əşya qırılırsa, bir texnika xarab olursa, o depozit o nöqtə nəzərdə yaxşıdır ki, o artıq həmən puldan götürülür, həmən o dəymiş hissəsi ödənilir. Depozit alınmasına münasibətin mənfi yöndədir. Belə demək olar ki, yəni əvvəlcədən müqavilə imzalanmaq şərti ilə kirayə verilə bilər. Demək olar, Bakı şəhərində yaşayan insanların əksəriyyəti tələbə, hərbi sahədə işləyən hərbiçilər və digər işçi kadrlardır. Onların əvvəlcədən 5 aylıq, 6 aylıq depozit verilməyi düzgün sayılmaz məncə, həm maddi, həm mənəvi cəhətdən. Ekspertlər belə hesab edirlər ki, depozit həm də məsuliyyət deməkdir və bunu ənənə halına gətirmək əmlak bazarında təhlükəsiz mühitin formalaşmasına gətirib çıxaracaq. Depozit olaraq pulun götürülməsinin əsas məqsədi kirayı götürən tərəfdə məsuliyyətin yaranmasından ibarətdir. Əgər kirayı götürən tərəf depozit olaraq mənzil sahibində pul saxlayıbsa, təbii ki, həmin mənzilin təmirinə və əşyalarına mütləq şəkildə qoruyub saxlamaq məcburiyyətində qalır. Hüquqşünas İsrafil Əlili isə deyir ki, hələlik Azərbaycan cəmiyyətində bu məsələ yeni-yeni populyarlıq qazanır. İnsanları düşündürən suallardan biri də hansı ki, vəkillərə də bununla bağlı tez-tez müraciət edirlər ki, bəs icarəyə obyekt və yaxud mənzil götürmək istəyirəm və icarəyə verən tərəfindən məndən depozit müəyyən məbləğdə pul istənilir. Bu düzdürmü, bu qanunda təsbit olunubmu, qanuna ümumiyyətlə uyğundurmu? Və yaxud belə bir qadağa varmı qanunda? Bununla bağlı qanunvericilikdə heç bir qadağa nəzərdə tutulmuyor. Belə ki, insanların, vətəndaşların müqavilə azadlığı vardır və bu müqavilədə qoyduqları şərt əgər qanuna zidd deyilsə, bu etibarsız sayıla bilməz. Sonda bu qənaətə gəlmək olar ki, məlumatsızlıq səbəbindən depozit ödənişi tələb edilən mənzilə tələbat olmur. Bu da ev sahibinə sərf etmədiyi üçün depozit tələb etmirlər. Bəli, aydın insanlar həqiqətən də əmlakda risk səviyyəsini nəzərə alırlar. Əlbəttə ki, ev sahibi də yəqin ki, onu nəzərə alıb depozit tələb eləyir kirayəşindən. O da bir növ, bilməm nə dərəcədə realdır, amma bu qiymətlərə elə də təsir göstərmir. Amma kirayə vermə mexanizmini bir qədər azaldır. Kirayəşin də tapdığı evi rahatlıqla əldə eləmək üçün o depoziti yəqin ki, ödəyə bilmir. Mən də fikirləşirəm ki, bu üsul kifayət qədər populyarlaşmayacaq bizdə. Bəli. İndi Maşdağa sakinlərini narahat edən bir məsələdən danışacaq. Sakinlər suvarma üçün istifadə olunan su kanalının üfunət qoxmasından şikayətçidirlər. Qaynaq xəttimizə müraciət əsasında onlar deyirlər ki, bir vaxtlar təmiz olan su indi baxımsız vəziyyətdədir. Ərazi zibilliyə qərq olub. Əməkdaşımız Fəridə Məmmədova qaynaq xəttimizə daxil olan müraciəti araşdırmaq üçün ərazidə olub izləyək. Maşdağa qəsəbəsində yerləşən bu su kanalı suvarma üçün nəzərdə tutulub, amma hal-hazırda baxımsız vəziyyətdədir. Sakinlər məişət tullantıları və əsasən plastik tullantılarla dolu olan kanaldan gələn üfunət qoxusundan narahatdırlar. Bunun təmizliyinə kim baxır, mən bilmirəm. Bir dəfə su idarəsinə müraciət olunub, onlar deyiblər ki, bu şey gəlib baxılacaq, gəlib düzəldəcək, olunacaq. Ancaq ki, bir iki dəfə də deyiblər ki, bu bizim boynumuzu döyür. Bunu gəlib təmizləyənlər, ayrıca bu kanalın təmizliyinə baxanlar var. Onlar gəlib bunu baxıb eləməlidirlər. Zibillə dolu olan kanalda ilanlar da kifayət qədərdir.
Vaxtı-vaxtında nəzarət yox. 2 il bundan əvvəl təmizlənib. Camaatın həyətlərindən, qapısının qabağından keçir. İyidən durmaq olmur. Kanalizasiya maşınları gəlir, zibil tökülür. Əlinə keçən zibilləri atırlar bu kanalı. Xahiş edirik bura nəzarət eləsinlər. Bu kanal çox çirklidir, çox bədavət günündədir. Məsələ ilə bağlı Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi ilə əlaqə saxladıq. Qurumdan bildirdilər ki, problemin həlli onların səlahiyyətində deyil. Sabunçu rayon icra hakimiyyətindən də qeyd olundu ki, məsələ ilə onlar məşğul deyillər. Maştağa qəsəbəsi bələdiyyəsi də kanaldakı vəziyyətdən xəbərdar olduqlarını, lakin problemin həllinin onlara aidiyyəti olmadığını bildirdilər. Maraqlı burasıdır ki, bu qurumların heç biri özlərinə aid olmayan məsələnin bəs kimə aid olmasına cavab verə bilmədilər. Ümid edək ki, sujetimiz efirə gedəndən sonra aidiyyəti qurum yaranan problemin onlara aid olduğunu qəbul edərək məsələnin həllinə qərar verəcək. Məncə burada cavabdeh qurumla yanaşı əslində elə insanların öz üzərinə də çox böyük məsuliyyət düşür. Çünki necə gəldi, harada gəldi, kimsə elə avtomobildən və yaxud da digər yerdə həmin ərazidən keçəndə kanalı, görək bu cərmələr o cür insanlara necə təsir edəcək? Kadrlardan da mən baxdım, hətta mən deyərdim ki, necə deyim, telepatik hislərimə sığınaraq deyə bilərəm ki, o ərazidən həqiqətən də ifuniyyət qoxusundan mələ gəlir keçmək mümkün deyil. Sadə vətəndaşlar, yəni burada adi aktiv iştirak eləməlidir məsələdə ərazini tullantılarla çirkləndirməməklə bağlı. Elə bizim günün sualı ilə bağlı ünvanladığımız sual isə nəinki sadə vətəndaşlar, bütün kateqoriyadan olan insanları əhatə edir. Günün sualı isə belə idi. Pulunuzu harda saxlayırsınız? Bankda deyənlər 30%, dərhal xərcləyirəm deyənlər 49%. Yastıq altında saxlayanlar isə 21% təşkil edir. Demək olar ki, nəticələrdən belə qənaətə gəlmək olur. Dərhal xərcləyənlər sənin kimi elə Aysel pulu əlində saxlaya bilməyənlərdir. Demək olar ki, bərk xərclik edənlərin əksəriyyəti 49% təşkil edir. Əslində, amma bu yaxşı üsul deyil. Bəli, bəli. Bu günlük sizə çatdıracağımız bunlardan ibarət idi. Sabah yenə də həmkarımız Anar Abbasov və Günel Davud sizinlə birlikdə olacaq. Qarşıda isə ITV Xəbərin növbəti buraxılışı var. Ölkədə və dünyada baş verən ən son xəbərləri ITV Xəbərdən ala bilərsiniz. Sağ olun, salamat qalın. Biz izlədiyiniz üçün təşəkkür edirik.